Gördüyünüz kimi 22 avqust 2021-ci il tarixli nəqliyyat qaydmasında aydın qeyd olunur ki, Təbrizdən Xankəndiyə bitum daşınır. Bitum adətən yol inşaatında istifadədir. Diqqətimi çəkən əsas məqam isə təyinat məntəqəsi kimi Nakir, Erminiyə yazılmasıdır. Ölkə TV xəbər verir ki, bu sözləri vəkil Asan İsmayilov Facebook hesabında yazıb. İran dövlətinin rəsmi sənədində Azərbaycanın ərazi bütövlüyü tanınmır. Sənədin həqiqi olmasına şübhəm yoxdur, çünki bütün məlumatlar aydın qeyd olunub. Hesab edirəm ki, bütün olub keçənlərdən sonra bu sənədin ortaya çıxması İran hakimiyyətinin Azərbaycanın hansı mövqeydə durmasına gün kimi aydın göstərir, vəkil bildirib. Sumqayıtda daha bir həkim vəfat edib. Ölkə TV-u Azə istinadən xəbər verir ki, Sumqayıt şəhərində yerləşən klinikalardan birində çalışan terapevt Almaz Haciyeva xəstəlik səbəbindən dünyasını dəyişib.